Prezident seçkiləri ərəfəsində sizcə ölkədə vəziyyət necədir? Əvvəla ölkədə siyasi vəziyyəti biz yəni siyasi vəziyyətə baxmalıyıq ki, siyasi vəziyyətin özü nədən ibarətdir. Ondan sonra təbii ki, sosial və yaxud psixoloji məsələlərə gəlməliyik. Çünki mən şəxsən hesab edirəm ki, hər şey siyasətin başındadır. Yəni ölkədə siyasət nədirsə, siyasi münasibətlər nədirsə, siyasi sistem nədirsə, sosial və insanların psixoloji durumu da təbii ki, ona uyğunlaşır, sistemə uyğunlaşır. Yəni hal-hazırda vəziyyət ondan ibarətdir ki, İlham Əliyev artıq 10 ildən çoxdur ki, prezidentdir və 4-cü dəfədir ki, prezidentliyə namizəddir. Və bütün sistemi də bir şəxsin üzərində qurublar. Bir şəxsin və yaxud onun ailəsinin üzərində qurublar. Yəni, ölkədə açıq şəkildə həm siyasət, həm də ki, iqtisadiyyat monopoliya altındadır. Təbii ki, iqtisadiyyat və siyasət monopoliya altında olduğu sürəc aydın məsələdir ki, digər sahələrə də hakimiyyət və yaxud dövlət müdaxilə etmək, onları da inhisara almaq istəyir. Və bu da açıq aydın Azərbaycanda da görsənir. Çünki başqa ölkələrin təcrübəsi var, təbii ki, bundan bağlı. Və eyni təcrübə Azərbaycanda da təkrarlanır. Və gördüyümüz də bugün ondan ibarətdir ki, həm mədəniyyət sahəsində dövlətin müdaxiləsi var, həm iqtisadiyyatda dövlət öz o oliqarxik sistemi ilə tamamilə iqtisadiyyatı öz monopoliyası altına alıbdır. Siyasətdə də dediyim kimi hər şey siyasətdən başlayır təbii ki, hər şey bu siyasi sistemindən başlayır. Siyasət də tamamilə monopoliya altındadır. Ona görə təbii ki, insanların belə bir şəraitdə yaşaması, belə bir şəraitdə fəaliyyət göstərməsi çətinləşir. Və ilk növbədə gənclərin, ilk növbədə yeni nəslin nümayəndələrin. Çünki bu insanlar təbii ki, gənclər, yenidirlər, sovetlərdən çıxmayıblar, texnologiyalarla böyüyüblər və bu insanlar fərqli yaşamaq istəyirlər, çeşid istəyirlər, həm siyasətdə, həm biznesdə istəyirlər ki, o istəkləri və yaxud belə deyək də onların o fəaliyyətlərinin yaxud işlərinin hansısa bir nəticəsi olsun, onun bir bəhrəsini görmək istəyirlər, onun bir irəlidə hər hansısa bir perspektivini görmək istəyirlər. Və bu perspektivi görməyəndə və görəndə ki, tutaq ki, gənc bir şəxs bizneslə məşğul olmaq istəyir və görür ki, hər şey monopoliya altındadır, hansısa nazirlərindir konkret fərqli-fərqli sahələr. Təbii ki, insanda nəsə etmək həvəsi itir. Və bu da aydındır ki, insanda çox mənfi bir psixoloji durma, bir apatiyaya gətirir. Və ümumən götürəndə təbii ki, ölkədə bugün apatik bir vəziyyətdir. Əgər sosio-psixoloji yönünü məndən soruşursunuzsa vəziyyətin, təbii ki, çox apatik bir vəziyyətdir. İnsanlar ölkənin gələcəyinə təəssüflər olsun ki, inanmırlar. İnsanlar bu sistemin içində nəsə edib, burada nəyəsə nail olub və irəlidə bunu genişləndirmək, böyütmək və hansısa bir işin perspektivinə artıq inanmırlar. Ona görə statistikanı da hər halda aşağı-yuxarı bilirsiniz də, məsələn, keçən il ərzində 7000-dən çox insan yalnız Avropaya müraciət edib. Yalnız Avropaya. Onun elə 3200-ü səhv etmirəmsə Almaniya, yəni hardasa yarısı məhz Almaniya düşür. Yəni gördüyümüz odur ki, insanlar artıq Azərbaycanı tərk edir. Çoxdan tərk edirlər təbii ki və hətta mən deyərdim ki, yəni beyinlər Azərbaycandan çoxdan getməyə başlamışdı. Amma bu dəqiqə yalnız beyinlər getmir. Artıq hətta adi vətəndaşlar da, yəni deyəlim ki, hansısa bir əlində işi olmayan, hansısa bir belə deyək də yaxşı bir universitetin diplomu olmayan və yaxud hansısa belə ciddi bilikləri olmayan şəxslər belə Azərbaycandan getmək istəyir. Yəni vəziyyət o qədər də ürək açan deyil və buna baxmayaraq İlham Əliyev 4-cü dəfə prezidentliyə namizəddir və 4-cü dəfə də bu ölkəni idarə etmək istəyir. Bəs hal-hazırki dövrdə bu proseslər real necə töhfə verməyə fikirləşir? Real töhfəsi nədən ibarətdir? Biz siyasi təşkilatıq. Aydın ki, siyasi təşkilat olduğumuza görə bizim fəaliyyətimiz də təbii ki, siyasidir.
yaxud siyasi olmalıdır. Və siyasi təşkilat nə etməlidir? Siyasi təşkilat hakimiyyətdən, yəni müxalifətdədirsə, çünki biz müxalifətdəyik, əgər müxalifətdədirsə, alternativləri ortaya qoymalıdır. Alternativlər nədir? Öz proqramını ortaya qoymalıdır. Deməlidir ki, bax, hakimiyyət bu yolla gedir, yaxud hansısa konkret sahədə, deyəlim ki, səhiyyə sahəsində nə yox, və yaxud təhsildə filan işlər görüb və yaxud filan işləri görməyib, biz onu fərqli edəcək. Bax, biz bu işləri görəcəyik və yaxud da hakimiyyət bu işləri düz görməyib, biz onları daha fərqli görmək istəyirik. Bax, biz bu alternativləri qoymalıyıq. Biz insanlarla görüşlərimizdə təbii ki, daha fərqli Azərbaycanı göstərməliyik, daha fərqli bir vizyonu ortaya qoymalıyıq. Yəni, müxalifət ilk növbədə bunu etməlidir, o cümlədən də yaxud ilk növbədə real. Bu bir. İkincisi, təbii ki, alternativlər kadrlarla bilinir. Yəni, sən hakimiyyətin də kadrlarını göstərməlisən və o cümlədən də öz kadrlarını göstərməlisən ki, bax, bizim alternativ kadrlarımız da bunlardır. Müxalifət fərqli-fərqli sahələrdə dediyim kimi fərqli-fərqli konsepsiyalar yazıb və bunları cəmiyyətdə təqdim etməlidir. Və bunun da yanında təbii ki, seçkilərdə iştirak etməlidir, xalqla görüşməlidir. Seçki kampaniyalarında iştirak edib insanlarla ünsiyyətdə olmalıdır, seçicilərə öz proqramlarını göstərməlidir, seçicilərlə hər zaman o rabitədə olmalıdır. Bunu etməlidir müxalifət. Amma təəssüflər olsun ki, o ən sonuncundan elə başlayacaq seçkilərdən. Azərbaycanda elə bir vəziyyət yaranıb ki, müxalif təşkilatlar seçkilərdə iştirak edə bilmirlər. Çünki elə uzağa getmək də ehtiyac yoxdur. Bu seçkilərdə, məsələn, biz real olaraq iştirak etmirik. Halbuki biz hər zaman demişik ki, seçkilərdə iştirak etmək lazımdır və hətta bu saxta seçkilərə baxmayaraq, yenə də ki, seçkilərdə iştirak edib, insanlarla, maksimal dərəcədə vətəndaşlarla, seçicilərlə görüşüb, öz proqramlarını açıqlayıb, onları inandırmaq lazımdır. Ümidsizliyi tamamilə qırmaq lazımdır. Və bunu təbii ki, seçki vasitəsini, yaxud seçki kampaniyası vasitəsini etmək lazımdır. Amma bizim namizədimiz həbsdədir, bildiyiniz kimi. Və həbsdə olduğuna görə də biz seçkidə təbii ki, iştirak edə bilmirik, çünki namizədsiz qalmışıq. Və hakimiyyət də hər şey edib ki, İlqar Məmmədov həm 2013-cü il prezident seçkilərində iştirak edə bilməsin, çünki o namizəd olduğu dövrdə həbs olunmuşdu, elə ta seçkilərə bir neçə ay qalmış. Həm də ki, bu seçkilərdə hal-hazırda həbsdədir və Avropa İnsan Haqları Məhkəməsinin, Avropa Şurasının Nazirlər Komitəsinin qərarlarına və qətnamələrinə baxmayaraq hələ də həbsdədir və bu seçkilərdə də iştirak edə bilmədi. Digər partiyalar da seçkilərdə iştirak etmək istəmədilər. İndi baxmayaraq ki, onların namizədləri yaxud partiya liderləri həbsdə deyil, amma hər halda onlar da hesab etdilər ki, bu saxta seçkilərdə iştirak etməyin mənası yoxdur. Çünki həqiqətən də ölkədə elə bir vəziyyət yaranıb ki, bu seçkilərdə iştirak etmək haqqında qərar vermək olduqca çətindir. Biz digər siyasi təşkilatları da, bu boykot edən təşkilatları da çox gözəl anlayırıq. Yəni, sözümü ona gətirmək istəyirəm ki, müxalif təşkilatların ölkədə fəaliyyət göstərməsi üçün o qədər də geniş bir imkanlar yoxdur, təəssüflər olsun. Amma buna baxmayaraq, təbii ki, partiyalar o cümlədən də real özü müəyyən işlər görür və görməlidir də və bundan sonra da fəaliyyətimizi təbii ki, davam etdirəcəyik. Azər bəy, hamı belə gözləyirdi ki, mart ayında İlqar Məmmədov amnistiya edəcək, azadlığa çıxacaq, amma niyəsə görə bu heç də hamının gözlədiyi kimi olmadı. Bu barədə nə deyə bilərsiniz sizə? Bu barədə sadəcə onu deyə bilərəm ki, hakimiyyət hər zaman ictimaiyyəti bu məsələdə aldadır. Bu məsələn birinci tərəfidir. Çünki diqqət edin də, məsələn, hansısa bir deyəlim ki, bayramlar ərəfəsi olanda, məsələn, Noruz bayramı və yaxud indi 28 may Cümhuriyyətin 100 illiyi olacaq, yaxud yeni il qabağı və s. Yəni, bu bayramlar qabağı hər zaman ortaya bir mövzu atırlar ki, prezident kimləri isə əfv edəcək, o siyahılarla çıxış etməyə başlayırlar, bəzi adamlar fikirlər irəli sürürlər ki, baxın, biz İlqar Məmmədovun da, digər siyasi məhbusların da adlarını prezidentə göndərmişik, onun həbsdən çıxma ehtimalı çox yüksəkdir və s. Və ilaxıra. Bu haqda çox danışırlar və bunu da bilərəkdən edirlər.
Mən hesab edirəm ki, çünki cəmiyyətdə hər zaman bir müəyyən gözlənti yaradırlar ki, hə, problem həll olunacaq, narahat olmayın, hə, aydındır, həbs olunublar, kimisi 2 il, kimisi 4 il, kimisi 5 il, İlqar Məmmədov indi 6 ilə gedir, həbsdən azad olunacaqdır. Bu gözləntini yaradırlar, insanları aldadırlar və sonra da o aldatdıqlarına görə o gözlənti tamamilə belə deyək də, aşağı inir. Və yenə cəmiyyət özünü aldanmış hiss edir və cəmiyyət bir də anlayır ki, ondan heç nə asılı deyil və o da bayaq elə verdiyiniz sualın bir davamı kimi bunu deyim ki, insanlarda çox mənfi psixoloji bir durum yaradır, təbii ki, apatiya gətirib çıxardır, heç nə edə bilməmə bir stereotipləri yaradır insanlarda. Bu məsələn birinci tərəfi. Məsələn ikinci tərəfi də ondan ibarətdir ki, İndi vəziyyət biraz fərqlidir İlqar Məmmədovdan bağlı, çünki artıq İlqar Məmmədovun məsələsi yalnız İlqar Məmmədovun məsələsi deyil. Bu artıq Azərbaycanla Avropa Şurası arasında olan məsələdir. Və hətta mən biraz uzağa gedərək, mən hətta deyərdim ki, bu məsələ artıq Azərbaycanın xarici siyasət məsələsidir. Çünki əgər İlqar Məmmədov azadlığa çıxmasa və Avropa İnsan Hakları Məhkəməsi Azərbaycanın öz üzərinə, Avropa Şurası qarşısında üzərinə götürdüyü öhdəlikləri yerinə yetirilməməsi ilə bağlı qərar versə və Nazirlər Komitəsi də müvafiq olaraq, bu qərara müvafiq olaraq Azərbaycanla bağlı hansısa bir addım atsa, addım da deyəndə indi burada iki məsələdən söhbət gedir. Ya Azərbaycan təşkilatdan qovulmalıdır, yəni Avropa Şurasının üzvlüyündən çıxarılmalıdır, ya da ki, onun səs vermə hüququ əlindən alınmalıdır. Hər bir halda bu Avropa Şurası ilə ciddi problemlər deməkdir. Və hər bir halda bu baş verəcəksə, bu artıq Azərbaycanla Qərb dünyası ilə və ilk növbədə Avropa ilə və yaxud Avropa ilə əlaqələrinin kəskin şəkildə dəyişməsi deməkdir. Və bu da təbii ki, Azərbaycan xarici siyasətində müəyyən dəyişikliklərə gətirəcək. Gətirməməsi qeyri-mümkündür. Bax, onu altını çizərək qeyd etmək istəyirəm, çünki müəyyən insanlar var ki, hesab edirlər ki, Avropa Şurasının ümumiyyətlə heç nə asılıdır, amma bu belə deyil. Avropa Şurası belə deyək də, tam siyasi qərarlar verməsə də, amma onun verdiyi qərarlar Avropa Birliyi üçün, Avropada əsas açar ölkələr olan dövlətlər üçün və ABŞ üçün, ümumən qərb dünyası üçün çox önəmlidir. Və həmən də onun nəticəsini görməsə Azərbaycan iqtidarı, müəyyən dövrdən sonra onun nəticəsini, yəni mənfi nəticəsini, fəsadlarını 100% biz hamımız, həm Azərbaycan iqtidarı, həm də Azərbaycan cəmiyyəti hiss edəcək. Yəni, Azərbaycan xarici siyasətinə bunun ciddi təsiri olacaq. Və illərcə həyata keçirilən o balanslaşdırma adını qoyduqları siyasəti dəyişmək və yaxud orada müəyyən korrektələr etmək məcburiyyətində olacaqlar. Bu da ki, belə deyək də, xarici siyasətdə müəyyən daşları yerindən oynatmış olacaq. Ona görə mən fikirləşirəm ki, bu səfər İlqar Məmmədovla bağlı, İlqar Məmmədovla bağlı vəziyyət biraz fərqlidir və ümidimiz olmasa da, amma hər halda müəyyən gözləntilərimiz var ki, may ayına qədər İlqar Məmmədov həbsdən azad olur. İşin şansa bıraxılmamağı çox ürək açıcıdır. Və sonda bir məsələdə münasibət bildirməyinizi istəyərdim. Son zamanlar ölkə gündəmində əsasən bu mövzu danışıldı ki, prezidentliyə namizədlərin debatlardakı çıxışları. Bu barədə nə deyə bilərsiniz? Çünki bu insanın çox absurd bir şey kimi görünür. Əslində, mən bir neçə dəfə bu barədə danışmışam, indi aşağı-yuxarı eyni fikri təkrarlamış olacağam. Mən bu debat indi adlandırdınız, mən onları debat adlandırmasını. Bu əslində debat deyil, bu adı bir şoudur. Və bu şou, belə deyək də, bir şounun, ümumi bir şounun tərkib hissəsidir. Yəni, belə deyək, İlham Əliyevin, yəni bir ailənin nümayəndəsi, prezidenti, bax, yenə deyirəm, bir ölkənin yox, məsələn, bir ailənin, prezidentinin, üzvünün, şəxsinin, nümayəndəsinin prezident bir daha, dördüncü dəfə prezident seçilməsi şousudur. Mən bunu ümumən belə adlandırardım və bu debat dediyiniz o hissə də bu şounun bir tərkib hissəsidir.
Biz burada nə görürük? Biz burada görürük ki, vaxtından əvvəl prezident seçkiləri təyin olundu. 6 ay qabağa çəkildi. Sual olunur, niyə? İndi bu sualları dəfələrlə vermişik. Amma bir daha verək. Niyə? Ölkədə nə baş verdi ki? Ölkə daxilində nə problemlər var? Hansı problemlər var ki, buna görə yəni belə bir qərar verildi? Heç bir izahı yoxdur. Heç bir izahı yoxdur. Və təbii ki, cəmiyyət, siyasi təşkilatlar gözləyirdilər ki, məsələn, 6 aydan sonra seçkilər olacaq. Tək Azərbaycan cəmiyyəti yox, tək Azərbaycan müxalifəti yox. O cümlədən də beynəlxalq ictimaiyyət. Yəni ki, məsələn, ATƏT-in indi missiyası gələcək, kiçik bir missiyadır. Artıq gəliblər. Qısa müddətli və indi çox kiçik bir uzun müddətli missiyalar olacaq. Amma oktyabr ayında olsaydı, bu proses indi yavaş-yavaş başlayacaqdı bir neçə ay əvvəl seçkilərdən və bu proses uzun müddətli bir proses olacaqdı. Yəni, normal seçkilərdə bu cür olur. Amma bundan heç biri olmadı Azərbaycanda. Yəni, hər kəsi bir fakt qarşısında qoydular da, belə deyək. Və nə görürük biz? Biz görürük ki, müxalifət alternativ namizədlər yoxdur bu seçkilərdə. Və alternativ namizədlərin olmaması üçün təbii ki, bunu hansısa şəkildə bir imitasiya etmək lazım idi. Ona görə də fərqli-fərqli adamları seçib, onları namizəd etdilər. Mən sizi inandırım ki, onların heç biri imza toplamadı demək olar ki. Heç biri imza toplamayıb. İlham Əliyevdən tutmuş, axırıncı o namizədə qədər biri də imza toplamayıbdır. Hər halda biz bunu görmədik. Nə sosial şəbəkələrdə gördük bunu, nə hansı internet saytlarında biz bunu gördük, hansı bir kampaniyanı biz görmədik. Biz gördük ki, kimsə elan etdi ki, mən namizədəm, ondan sonra da elan etdilər ki, bu namizəd qeydə alınıbdır. İmzaları və imza yığmağı Azərbaycan xalqı görmədi. Və təbii ki, bu adamları namizəd etdilər, ondan sonra da hər birinə bir rol verdilər. Məsələn, birisi çıxır, xarici siyasətdən danışır və absurd fikirlər səsləndirir və bunu bir şouya çevirməyə çalışır. Əslində, o yox. Kimlər ki, onu idarə edir yuxarıdan, onlar o şəkildə çalışırlar. Digəri, belə deyək, o birilərindən fərqli olaraq bir müxalifət obrazı ilə ortaya gəlib, yəni bu debatlarda iştirak edir, özünü müxalifətçi kimi göstərməyə çalışır, hakimiyyətin nümayəndəsi ilə bir polemikaya girməyə çalışır. Amma təbii ki, bunlar hamısı bir oyundur. Və yuxarıdan elə bil ki, İlham Əliyev, bu 7 nəfərdir də İlham Əliyevdən əlavə. Bu 7 nəfəri bir puppet deyirlər də ingilislər, marionetka kimi, kukla kimi istifadə edirlər. Lazım olanda bununla deyirlər ki, sən çıx müxalifətdən filan kəsi söy, sən çıx bu mövzunu dinən, sən bu məsələni qaldır. Bax, belə bu seçkiləri idarə edirlər və hər kəsi də aldatmağa çalışırlar ki, burada həqiqətən alternativ namizədlər var, həqiqətən debatlar var, həqiqətən də fərqli-fərqli mövzular müzakirə olunur və hər birində özünə görə bir sosial güya bazası var. Amma mən orada açın deyim bir namizəd görürəm. Və bir daha qeyd etmək istəyirəm ki, bilmirəm 11 apreldə İlham Əliyevə hansı faizi yazacaqlar. Çünki o faiz də yazılır. Sadəcə, belə deyək də, istədikləri bir rəqəmi yazılır. Bu rəqəm də təbii ki, reallığı əks etdirmir. Mən bilmirəm İlham Əliyevə hansı rəqəmi yazacaqlar. 90%mi, 95%mi, 85%mi? İndi onu dəqiq deyəmərəm. Amma mən hesab edirəm ki, bu seçkilərdə rəsmi hətta olaraq İlham Əliyev 100% alacaq. Çünki orada ondan başqa namizəd yoxdur. Orada mən namizəd görmürəm başqa. Mən yeganə bir namizəd görürəm, o da İlham Əliyevdir. Mən demirəm ki, alternativi yoxdur. Sadəcə onun alternativləri seçkilərdə iştirak etmiş. Və bir məsələni də burada deyim, bu da çox ağrılıdır və yeri gəlmişkən yenə sizin o birinci sualınıza qayıdıram. İnsanların sosio-psixoloji durumu, vəziyyətinə. Baxın, bu ölkədə həm siyasətdə İlham Əliyevin və bu hakimiyyətin alternativləri var və yetərincədir. Kimisi susturulub, kimisi həbsdədir. Amma bu ölkədə ağıllı adamlar, savadlı adamlar, bilikli adamlar da çoxdur. Siyasətlə məşğul olmasalar da. Amma bunların heç biri bu debatda yoxdur. Sanki bu ölkədə ən savadsız və ən səviyyəsiz adamları yığıb debata gətirirlər.
Yəni bu şouya gətirirlər. Bu da təbii ki, insanların o psixoloji durumuna mənfi təsir göstərir. Bax, onu görən insan, vətəndaş nə düşünəcək? Düşünəcək ki, bu ölkənin heç bir gələcəyi yoxdur. Bu ölkənin belə namizədləri varsa prezidentliyə və bu cür şoular göstərilirsə, bu cür absurd fikirlər səsləndirilirsə, bu ölkənin siyasətçilər bax bu insanlardırsa, bu ölkənin heç bir gələcəyi yoxdur. Vətəndaş baxanda bunu düşünəcək, istər-istəməz. Və hakimiyyətin də məqsədi budur. Ölkədən çıxın, gedin, burada fəaliyyət göstərməyin. Çünki burada həm siyasət, həm iqtisadiyyat, həm də bütün digər sahələr bizim monopoliyamız altındadır və altında da olacaq. Verdiyi mesaj da bundan ibarətdir. Çox sağ olun, Sayın Bey, görə bu noktaya. Buyurun.